Dayan Hendes silsilesinde B7 üstə gələk B5 bərabər 15'dir. B10 üstə gələk B8 bərabər 120'dir. Verilənlər müqabilində bizdən B8'in tapılması tələb olunur. Gəlin hər ikisindən ortaq vuruq çıxaraq. Nəzərə alsaq ki, biz B7-nin əvəzinə B5 vuraq Q kvadrat yaza bilərik. Onda biz buradan B5-i ortaq vurğunu çıxarda bilərik. B5-i çıxarsam, mənə qalar Q kvadrat. Üstə gələk 1, bərabər 15-ə. Buradan B8-i çıxarsam, yenə 10-dur, 8-i çıxılanda 2-si qalır Q-nun kvadratı. Üstə gələk 1, bərabər 120. 6-6 bölək. İkincini birinci. B8-i B5-ə bölsəm, Q-nun kubu. Mötərizələr getdi. 120-15-ə bölsəm, 8. Yəni, Q bərabər 2-dir. Bizdən B8-in tapılması tələb olunur. Gətirək, ikinci də yerinə qoyaq. B8 vuraq. 2-nin kvadratı 4. Üzərinə 1 yazsam, 5. B8 bərabər 24-ə. Verilənləri F-1 olmalıdır. Bəli. Deməli, verilənimiz budur. Bizə üstül funksiya verilib. Eksponenta şəklində. Və onun törməsini tapıb yerinə bir qoymağımızı tələb edirlər. Onda funksiyanın birinci törməsini tapaq. Biz bilirik ki, y üstü x funksiyasının törməsi y üstü x funksiyasının özüdür. Ancaq nəzərə alsaq ki, x kvadrat minus 1 argumentin yerinə keçib burada. Yəni, mürəkkəblik yaradıb. Onda onun törməsini də vurmaq lazımdır. Onda bizdə olur 2x vuraq y üstü x kvadrat minus 1. İndi f-1-i artıq tapa bilərik. 1 qoysaq 2, 1 qoysaq 0, deməli cavab 2. Bərabərsizliyin neçə tam həlli var? Gəlin, baş hədimizin işarəsi müsbətə çevirək, yəni hər tərəf mənfiyə vuraq. X kvadratı minus 16, kiçik və ya bərabər 0-dan. Vuruqları ayıraq, müxtəsər vurma düsturundan istifadə edərək. Gördüyümüz qədər öncə 2 kökümüz var. Mənfi 4. Müsbət 4. İnterval. X-lərin hər ikisi müsbətdir. Müsbətdən başlayaq, növbələşdirək. 0-dan kiçik olduğunu nəzərdə tutursa, deməli, mənfi yazılmış intervalı nəzərdə tutulur. Neçə tam ədəd var dediyinə görə, gördüyümüz qədər öncə mənfi 4-də 4-də daxildir. Bunu böyükdən kiçiyini çıxırıq, üzərinə 1 də gəlir. 9 ədəd. Aydın məsələdir ki, mən veriliş orada olduğu kimi köçürmədim, çünki vaxtı ilə aranjman dediyimiz artıq indi permutasiya kimi adlanır yenə. Aşağıda permutasiya 4, indi permutasiya 4-dən 4 kimi yazılır. Yəni, mən indiki formada yazdım bunları. Kamyuzum. Bilirsiniz ki, sol sərhətdən başlayırıq, 6 və bir-bir azaldırıq, 5. 2 dənə istədi, biz də 2 dənə də dayandıq. Bölək, 1 vuraq, 2. Permutasiya 5-dən 2, 5, 4, dayandıq. 4-dən 4 artıq 4 faktorialdır. 4 faktorialdır, bilirsiniz ki, 24-dür. İxtisar eləsək, deməli, bizdə yuxarıda 6, 5, 5, 2, aşağıda isə 24. 6 və 2-miz 12, ixtisar geçsəm, 12,5. Çevrə xaricindəki B nöqtəsindən çevrəyə B-sə toxunanı və çevrənin D və A nöqtələrini kəsən B-A kəsəni çəkilmişdi. Gördüyümüz kimi B-A kəsəni və B-sə toxunanı çəkilmişdi. B-D, D-sə-yə bərabərdir. B-A-S 50 dərəcədir. A-B-sənin, yəni B-bucağını tapmaq tələb olunur. A-bucağı bizdə hal-hazırda bu 50 dərəcə daxilə çəkilmiş bucaqdır. Daxilə çəkilmiş bucaq söykəndiyi qövsün yarısı ilə ölçülür. Deməli, qövs 100 dərəcədir. Bu bucaq isə vətər və vətərin ucundan çəkilmiş toxunan arasında qalan bucaqdır. Biz də bildik ki, vətər və onun ucundan çəkilmiş toxunan arasında qalan bucaq uyğun qövsün yarısına bərabər, deməli 50 dərəcədir. Nəzərə alsaq ki, üç bucağımız bərabər yanlıdır. Bu ştrixin qarşısında 50 durursa, onda bunun da qarşısında 50 durmalıdır. Şəkildə fx bərabərdə ax kvadrat plus bx plus c funksiyasının qrafiki verilmişdir. Münasibətlərdən hansı doğrudur? Parabolanın qollarının yuxarı durduğunu nəzərə alsaq, deməli, A-nın işarəsi müsbətdir. Y oxunun ordinatı, görürsünüz burada yuxarıda, qrafik ordinatı yuxarıda kəsibsə, deməli, C, sərbəst, müsbətdir.
B tapılması üçün bizə M lazımdır. M hal-hazırda gördüyünüz kimi mənfi tərəfdədir. Deməli, M mənfidir. M-in də düsturu bilirsiniz, mənfi B bölünsün 2A-dır. Və yazıq mənfidir. A-nın işarəsi müsbətdir. Deməli, aşağı müsbətdir. Mənfi burada var. Biz hər tərəfi mənfiyə vursaq, işarə əksinə dəyişir. Onda olar B böyükdür 0-dan. Deməli, B-nin də işarəsi müsbətdir. Hər iki müsbət çıxdı. Onda deməli, belə çıxır ki, cavablardan C variantı uyğun gələr. A, B bölək, yoxsa A, C bölək. A, C bölək, B müsbətdir deyir. Doğrudan da belədir. Müsbəti müsbətə vursam, müsbət. Müsbətə bölsəm, müsbət. Tənliyin köklərinin hasilini tapın. Nəzərə alsaq ki, tənliyimiz kvadrat tənlikdir. Kvadrat tənliyin köklərinin hasili sərbəst həddin birinci əmsal olan nisbətinə bərabərdir. Deməli, mənfi 4-ün 10-a və ya mənfi 0-4-ə bərabərdir. Qoşma kompleks ədədlərin hasili əmsalların kvadratlarının cəminə bərabərdir. 5-in kvadratı plus 3-ün kvadratı 34. Bir üzünün xaricinə çəkilmiş çevrənin radiusu kökdə 6 cm-ə bərabər olan düzgün tetraedrin həcmini tapın. Nəzərə alsaq ki, düzgün tetraedrin bütün üzvləri bərabər tərəfli üçbucaqlardır. Onda onların xaricinə çəkilmiş çevrənin radiusu böyəndə A3 bərabərdir böyük R-lə olan R kökdə 3 düsturu gərəkdir bizə. Oradan bərabərdir R-in qiyməti bizə kökdə 6 veriblər. Vursaq kökdə 3-ə eləyər 3 kökdə 2. Tərəf hazırdır. Düzgün tetraedrin həcm düsturu V bərabərdir A kubu kökdə 2 bölək 12. A kubu dedik də bunun kubu. 3 kökdə 2-nin kubu kökdə 2 bölək 12. 3-ün kubu 27. 2 kökdə 2-nin kökdə 2-nin kubu 2 kökdə 2. Vuraq kökdə 2 bölək 12. Kökdə 2 ilə kökdə 2-ni vursaq 2. 2 dəfə 2-miz 4. 4 ilə 12 çıxar getsə 3. Deməli, onda orada qalar 9. İfadənin qiymətini tapın deyə tələb olunur. Aşağıdakı ifadəni siz kvadratlar fərqi kimi aça bilərsiniz. Sonra alınmış ifadələrin yenidən cəmin hasil çevirməsi düsturlarının tətbiq olunmasından öhdəsinə gəlmək mümkündür. Ancaq belə bir düsturumuz var. Əgər kosinus kvadratı alfa, şasinus kvadratı beta görürüksə, yuxarıda hələ kişimiz yoxdur. Onda bir də yazırıq kosinus alfa minus beta vuraq kosinus alfa, yəni hal-hazırda 20 dərəcə, plus beta. Aşağıda, mənfi 20 ilir ancaq nəzər alsa, kosinus cüt funksiyadır, mənfisini yazmırıq. Kosinus 60 dərəcədə, ikisi ixtisar gedir. 60-da alır 2-də 1, tərsinə çevrilsə, 2. Konusun oxkəsiyi təpə bucağı 60 dərəcə olan 3 bucaqdır. S-yan, S-oturacağa nisbətə tapılmalıdır. Biz onsuz da bilirik ki, konus orta məktəb kursunda ancaq düzgün formada olur. Yəni, bərabər yanlı üçbucaq olur onun orkəsi. Onu da bərabər yanlı üçbucaq şəklində götürmüşsə, əgər bunu, deməli, onda bu 60 dərəcə olanda bu bərabər tərəfli üçbucağa çevriləcək. Onda bu 60 dərəcədir, 30 dərəcədir. Mən bura R desəm, belə çək 30-un qarşısına ikkat edib, onun yarısına 2R buradır. Bu da L idi bizdə, yadınızda desəm. Kəndi sürarə açıq. Konusun yan səhətinin sayəsini düsturu PRL. Oturacağın sayısı dairənin sayısıdır PR kvadrat. İxtisar getsə L-in R-ə nisbəti. Nəzərə alsaq ki, biz L-in əvəzinə 2R yaza bilərik burada. Onda ixtisar getsə sadəcə 2. Bu tip tənliklərə, belə deyə konkret, A sinus kvadratı x, üstə gələ B sinus x, kosinus x, üstə gələ S kosinus kvadratı x bərabər 0 şəklində tənliklərə 2 dərəcəli bir cins trigonometrik tənliklər deyilir. 2 dərəcəli bir cins trigonometrik tənlikləri həll etmək üçün hər iki tərəfi ya sinusun kvadratına, ya kosinusun kvadratına bölmək gərəkdir. Mən kosinusun kvadratına bölürəm. Bunu kosinus kvadratına bölsəm, tangens kvadratı. Bunu kosinusun kvadratına bölsəm, kosinusun 1 ixtisar gedər, ancaq sinus bölək kosinus qalar, o da ilər tangens x. Sadəcə əmsalda 5. Üstə gələk 6. Kosinus kvadrat getdi, bərabər 0. Gördüyünüz qədər öncə mən tangensdən asılı kvadrat tənliyi aldım. Toplayanda 5 eləsin, vuranda 6 eləsin. 2 və 3. Mənə tangens x 1 ehtimaldır. 2. İkinci ehtimal 3. Onda x 1. Arc tangens 2 plus pi k. Arc tangens 3 plus pi k şəklində olar.
Sağdakı 2x, y-i gələn sola keçirək. X kvadrat minus 2x, y plus y kvadrat bərabərdir 3x-ə. Diqqət eləsək, görərik ki, bu elə özü x minus y-in kvadratıdır. Deməli, x minus y 6-dırsa, kvadratı 36-dır. Deməli, 3x bərabərdir 36-ya. X bərabərdir 12-yə. Əgər x 12-dirsə, deməli, belə çıxır ki, y 6-dır. Tələb olunan x-y hasilini tapmaqdır. 12 vurak 6, 72. İbtonumuzu 2 kökdə 2 santimetr olan bərabər yanlı düzbucaqlı üç bucağın daxilin çəkim çevrəsinin radiusunu tapın. Nəzərə alsaq ki, düzbucaqlı üç bucağımız bərabər yanlıdır, katetlərimiz A olsa, İbtonumuz A kökdə 2 olacaq. Yəni, İbtonumuzumuz katetlərimizə kökdə 2 dəfə çoxdur. Əgər İbtonumuzumuz A-larsa 2 kökdə 2, sonda katetlərimizin hər biri 2-2-dir. Və düzbucaqlı üç bucaqda kiçik yeri biz A plus B minus C bölünsün 2 şəklində tapa bilərik. Yəni 2 üstə gələk 2, çıxaq 2 kökdə 2 bölünsün 2 şəklində 2 minus kökdə 2. Aydın məsələdir ki, S bölək P düsturundan da istifadə edə bilərdiniz. P, bircə bilirsiniz, yarım perimetrdir orada. Dərəcə ölçüsü 120 dərəcə olan 200-lü bucağın daxilindəki nöqtə hər 200-dən 12 cm məsafədədir. Bu nöqtədən 200-lü bucağın tilinə qədər olan məsafəni tapın. Mən buradan elə bir nöqtə seçiblər ki, buradan bura qədər də məsafə, məsafə də bilirsiniz, ancaq perpendikulyar ola bilər. Bura qədər də məsafə, yəni yenə də perpendikulyar, hər ikisi 12 cm-dir. Bucağın, deməli, həmən bu nöqtədən tilinə qədər olan məsafəni tapmaq lazımdır. Kirlisə 200-lü bucaq deyə mən sadəcə adi bir bucaq çəkdim. Belə güman elədik ki, biz 200-lü bucağın tilindən baxmışıq sadəcə və buradan bunu görürük. İşimizin rahatlığı xatirinə. 120 dərəcə idisə, razılaşarsınız ki, onda bu 60 dərəcə idi. Və bu da 12. Bu da 12 cm-dirsə, onda bizim bu çəkdiyimiz tən böləndir. Çünki yalnız tən bölən üzərində götürülmüş nöqtədən tərəflərə qədər məsafələr bərabərdir. Bu tən bölən, bunun üçün tən böləndirsə, aydın məsələdir, bunun üçün tən böləndir. Onda 30-30 buradır. 60-60 bunlardır. 60-ın qarşısında 12 durursa, 30-un qarşısında kökdə 3 dəfə az durur. Deməli, 4 kökdə 3 durur. 30-un qarşısında 4 kökdə 3 durursa, deməli, iptonumuzumuz 2 dəfə çoxdur. 8 kökdə 3-dür. A müsbət olduqda ifadələrdən hansının mənası var? Gördüyünüz qədər öncə C variantının mənası var. Çünki kök altda mənfi A kvadrat yazılır. Burada müsbət ədəd qoysaq, mənfiyə çevrilir. Ancaq mənfinin cütörcün qüvvəti müsbətdir. Cütörcün kökün altında müsbət ədəd dura bilər. Ona qədər biz C variantını qəbul edirik. Logarifm 2 əsasdan, yəni logarifm 2 əsasdan. 2-nin qüvvətinə 1 bölünsün 2 yaza bilərim, yəni 2-də 1. Bu 2-nin qüvvətinə 1 bölünsün 2 dəfə 2, 4 yaza bilərim. Onda buna həmin məntiqlə 1 bölünsün 2, 2, 2, 8 yaza bilərim, 8-də 1. Logaritm 2 əsasdan, logaritm 2 əsasdan, 2-nin qüvvətində ortaq məxrəc 8, 2-yə bölsəm 4, 4-ə bölsəm 2, burada da 1, 8-dən 7. Logaritm 2 əsasdan, nəzərə alsaq ki, bu 2 ilə bu 2 gedər, bizə qalar sadəcə 8-də 7. Logaritm 6 ifadədə bölmə əməli varsa, onda logaritm 2 əsasdan 7 çıxaq, logaritm 2 əsasdan 8, Logaritm 2 əsasdan 8 də bizə 3 verir, çünki 2-nin kubu 8 eləyər. O səbəbdən də elə logaritm 2 əsasdan 7, minus 3. Romun perimetri 40-dır. Romun bir tərəfinə A desəm, 4 tərəfi var, onda perimetr 4A bərabər 40-dır. Deməli, A bərabər 10-dur. Bir tərəfimiz 10-dur. Sonra diaqonallar 3-ün 4-ə nisbəti kimidir. Biri 3x-dir, digəri 4x-dir. Biz bilirik ki, bütün paraleloqramın növlərində hamısında diaqonalların kvadratlarının cəmi, tərəflərin kvadratları cəminə bərabərdir. Geri gəlmək istəsəniz, buradakı düzbucaqlı üçbucaqla da gedə bilərsiniz, Pifaqor teoremi. Yəni, biz bilirik ki, 4A kvadratı bərabərdir, D1 kvadratı plus D2 kvadratına. D1 kvadratı 9X kvadratı, D2 kvadratı 16X kvadratı, 10-un kvadratı 100, 4-də hasili 400. 25X kvadratı bərabərdir 400-ə. X kvadrat bərabər 400-ü 100-ə bölsək 16, deməli, X bərabərdir 4-ə. Onda bizim kiçik diaqonalımız 4 dəfə 3-ümüz 12-dir, 4 dəfə 4-ümüz isə 16-dır. Sahə tələb olunur bizdən,
S bərabər 2-də 1, D1, D2, düz durumunda 2-də 1 bura 12, bura 16, 96. Bu xətlər ilə hüdudlanmış fiqurun sahəsini tapın. Bilirik ki, əgər xətl fiqurun sahəsini tapmaq üçün bizə y bərabər şəklindəki bu formada funksiya və x bərabər şəklində 2 dənə düz xətt lazımdır. Ancaq x-lərimizin heç biri yoxdur. Onda aydın məsələ ki, biz bunları bir-birinə bərabər götürməliyik, çünki bu funksiyaların kəsişməsindən alınan həmin düz xətlər lazımdır bizə, o nöqtələrdən keçən. Onda 2x kvadrat bərabərdir 4x-ə, 2x kvadrat minus 4x bərabərdir 0-a. Biz 2x ortaq vuru kimi çıxarmış olsaq, x minus 2 bərabərdir 0-a. Bunun kökü 0-dır, bunun kökü 2-dir. Deməli, bizim onda 1, x bərabər 0-ımız var, bir də x bərabər 2-miz var. Nəzərə alsaq ki, ərxətl fiqurun sahəsi S bərabərdir integral A-dan B-yə qədər Fx minus Gx Dx şəklində hesablanır. Onda deməli, belə çıxır ki, integral 0-dan 2-yə qədər. Funksiyamızın biri çıxıq digər. Əslində, mən hal-hazırda qrafika qurmalıyam. Deməli ki, 2x kvadrat budur. Y bərabər 4x funksiyası hal-hazırda budur. Bu formada belə keçməlidir. Gördüyünüz kimi, düz xətt yuxarıda qalır. Və deməli, əməkdə düz xətt yuxarıda qalırsa, 4x-dən 2x kvadrat çıxmalıyım. Ancaq bir o qədər fərq eləmir hansını çıxacağınız. Axırda cavab mənfi alınsa, sadəcə mənfini qəbul etməzsiniz. Daha bir haldakı şəkli çəkmişik. Biz də o formada. Onda 4x-in ibtidaisi 2x kvadrat, 2x kvadratınınki 3x kubu bölək 3, daha doğrusu 2x kubu, özür istəyirəm. Sərhəd 0-dan 2-yə qədər. 2-ni qoysaq əgər yerinə 8, 2-ni burada qoysaq yerinə 16 bölək 3, 0 qoysaq hər ikisi 0 eləyir, minus 0, ortaq məxrəcimiz 3-dür, 24-dən 16-sını çıxsaq 8-dir. Cavabı belə saxlamayıblar, bölüblər. 2 dəfə gəlib, 2 də qalıb. Kəndəki suyun 20% buxarlandıqdan sonra kəndə 160 litr su qaldı. Qalan suyun miqdarını neçə faiz artırmaq gərəkdir ki, kəndə əvvəlki qədər su alınsın. Əgər 20% buxarlandırmışıqsa, onda bizə qalıb 80%. Və bu, bizdə 160 litr su deməkdir. Bəs 100% nə qədərdir desələr, bilmirik, neçə litrdir. Buradan x-ı tapaq. 100 vuraq 160 bölək 80 versin bizə 200 litr. Ancaq sual bundan ibarətdir ki, bəs yaxşı, indi bilirik ki, 160 litrdir, yəni əlimizdə olan budur. 160 litr onda bizdən ötürü 100%-dir. Biz bunu 200 litrə gətirib çıxartmaq üçün neçə faiz artırmalıyıq? Bilmirik neçə faiz. Deyək ki, y% artırmalıyıq. Daha doğrusu, y% miqdarında olmalıdır ki, indi baxarıq, oradan artım nə qədərdir. Onda y%, yəni elə y%-bərabərdir. 200 vuraq 100 bölək 160. O da bizə verər, deməli, 125. 125 də bu demək ki, 100% özümüzünki idi, 25% artırmaq gərəkdir. Sinifdə oğlanların sayı qızların sayının 3-də 1-nə bərabərdir. Oğlanların sayı qızların sayının 3-dən 1-nə bərabərdir. Yəni, oğlanlar 1%-dir, qızlar 3%-dir. Onda sinif 4%-dir bizdə. Çünki ikisi birlikdə. Tələb olunur ki, oğlanların sinifə nisbətini tapaq. Oğlanlar 1%-dir, sinif 4%-dir. 4-də 1. Trapeziyanın bucaqlarını tapmamız tələb olunur. Nəzərə alsaq ki, 2 paralel düz xətti 3-cü ilə kəsiblər, onda 156-dırsa, bu da 156-dır. Eyni məntiqlə, 124-dirsə, bu da 124-dür. Qonşudurlar, 180-dən 156-sını çıxsaq, 24 dərəcə. Burada 124, 56 dərəcə. Absisi 0, ordinatı ixtiyari həqiqədət olan nöqtə harada yerləşir? Bir nöqtəmiz var, absisi 0-dır, ordinatı isə ixtiyari həqiqədətdir. Onda belə çıxır ki, bu yerləşir bizdə ordinat oxunun üzərində. Çünki gördüyünüz kimi, absisi 0-dır, ordinat istənilən qiymət ala bilir. Onda o y oxunun üzərində yerləşir.
Descartes koordinat sistemi üzerinde de gösterebilirsiniz. İki ölçülü koordinat sistemi üzerinde de yeniden eyni nəticəyə geleceğiz. X beraber 6 olduqda verilmiş ifadənin qiyməti tapılmalıdır deyir. Mən onda bunu x plus 1'in qoşmasını həm vururam, həm də bölürəm. Gördüyünüz kimi x minus 1'i x plus 1'e vursam alınacaq x kvadrat minus 1. X kvadratı minus 1'i x kvadrat plus 1'e vursam alınacaq x üstü 4 minus 1. X üstü 4 minus 1'i x üstü 4 plus 1'e vursam alınacaq x üstü 8 minus 1. Çıxaq 5'də 1 x üstü 8. Burada x'in yerinə 6'ını qoyuram. Sadəcə burada heç qalan yerlərdə ehtiyac duymuram. Burada qoysam eləyəcək 5'də 1. Mötərizəni vurub açsam 5'də 1 x üstü 8 minus 5'də 1. Çıxaq 5'də 1 x üstü 8. Gördüyünüz kimi bunlar əks ifadələrdir. İslah getdilər. Mənfi 5'də 1 qaldı. Loqaritmin əsasına birinci bilirsiniz, fikir verir ki, vahiddən böyük yoxsa kiçikdir, artandı yoxsa azalandı. Gördüyümüz qədər öncə hal-hazırda kvadrata yüksəlsək bunu. 9-da 10-dur. Vahiddən böyükdür, deməli artan funksiyadır. İşarə olduğu kimi qalır. Onda verir 1-3x kiçikdir. 2-nin qüvvətinə qaldırsa 9-da 10. Növdə hökmən ikinci şərtimiz, loqaritm 6 ifadəmiz müsbətdir. İşarə əksinə dəyişir. Yenə də. Sistem olduğuna görə 2 dəfə ştirklənən yeri qəbul edirik. Mənfi 27-də 1 ilə 3-də 1-in intervalı.